Bu son değildi ve ülke başçısının da dediği kimi 44 günlük vətən müharibəsi Ermənistana ders olmadı. Onlar ısrarla üç tərəfli bəyannamənin müddialarını pozur, Qarabağdakı separatçı ocaqlarını silahlandırmaqda devam edirdiler. Her ne kadar Azerbaycan'ın ərazi bütövlüyünü kabul etdiklerini deseler de. Lakin bütün bunlar Bakıda detallı şekilde analiz olunur ve qəti addım için hazırlıklar gedirdi. Bir taraftan Azerbaycan'ın ərazi bütövlüyünü resmen tanıyan dövlət ve 2022 yılın oktyabr ayında bunu beyan eden dövlət diğer taraftan bize karşı ərazi iddialarından el çekmirdi. Bunu hem onların açıklamaları gösterirdi, onların kanunları, o cümleden onların esas kanunu bunu gösterir ve aynı zamanda separatçı kuvvetlere Ermənistan rehberliği tarafından gönderilen tebrik mektupları gösterir. Bunu görmek istemeyen bugün Ermənistan arkasında durmaya çalışanlar bilmelidirler ki hiç neyi gizledebilmeyecekler. Ötən ilin sentyabrında Azərbaycanın suveren ərazilərində həyata keçirdiyi antiterror tədbirləri verilən sözün qətiyyətin göstəricisi oldu. Yenə də o planlar var ki, bura hansı bir şəkildə gətirib bura beynəlxalq sülh məramlı qüvvələr, bilmirəm nə adı ilə, ancaq o Qarabağın o qalan hissəsini də mütləq şəkildə Azərbaycanın bədənində bir yara kimi saxlamaq. Bunların da qarşısını alaraq bir günlük əməliyyat nəticəsində məsələyə son qoyuldu, nöqtə qoyuldu. İndi istəyirlər atlanıb düşsünlər, istəyirlər nə eləsinlər? Azərbaycan öz həm suverenliyin, həm ərazi bütövlüyün, həm sərhədlərə nəzarətin tam şəkildə təmin edir. Bunu cənab prezident dedi və dedi ki, Qarabağ məsələsi, ümumiyyətlə Ermənistan-Azərbaycan məsələləri beynəlxalq gündəlikdən çıxmalıdır və iki tərəfli danışıqlarla həllini tapmalıdır.